Şəkidə vətən müharibəsi zamanı torpaqlarımızın bütövlüyü uğrunda gedən döyüşlərdə şəhadətə yüksələn qəhrəmanlarımızdan biri Səbuhi İskəndərlinin ildönümü qeyd edilib. Əvvəlcə şəhidin məzarı ziyarət olunub, önünə gül dəstələri qoyulub, ruhuna dualar oxunub. Çıxış edənlər 19 yaşlı şəhidimizin şərəfli ömür yolundan, onunla bağlı xatirələrindən, müharibədə göstərdiyi şücaətlərdən bəhs ediblər. Daha sonra mərasim ehsan süfrəsi ilə davam edib. Qeyd edək ki, Səbuhi İskəndərli Cəbrayılın, Füzulinin və Zəngilanın azadlığı uğrunda gedən döyüşlərdə şəhid olub. O, ölümündən sonra vətən uğrunda igidliyə görə və Zəngilanın azad olunmasına görə medalları ilə təltif edilib. 30 illik həsrətə son qoydular. Onlar təkcə Qarabağa qaytarmadılar. Onlar 30 illik həsrətə son qoydular. Onlar xarı bülbülün gözünü yolda qoymadılar. Allah hamısının məkanı cənnət eləsin, məqamı həmişə uç olsun, fəxr edirəm, qürur duyuram. O mənim fəxr yerimdir, qürur yerimdir. Amma nə qədər fəxr eləsəm də, qürur duysam da, ürəyimin ən dərinliyində Səbuhi adlı, heç vaxt ömür boyu yaram, sağalmayan bir yaram var.